Bizə elə ürək ver ki, ya Rəbb, yalnız səni istəsin. Yalnız sənə olan eşq ilə, sevda ilə, sevgi ilə döyünsün. Ya Rəbb, qoru bizi. Qoru bu dünyanın bərbəzəyindən, qoru bu dünyanın hər növ cəlbediciliyindən bizi saxla. Özün üçün ayrılmaz bir hissə saxla. Özün üçün təqdis et bizi. Özün üçün müqəddəs bir parça saxla. Ya Rəbb, bizdə yoxdur bu müqəddəslik. Sən bizə bəxş edirsən bunu. Qədəmlərimizi mübarək et, adının mübarək olması üçün. Gördüyümüz işləri bəhrəli et, faydalı et, sənin adının mübarək olması üçün. Ya Rəbb, bizi fərqli et ki, insanlar sənin gücünü, qüdrətini, fərqliliyini görsünlər, sənin əsl Allah olduğunu görsünlər. Bizi həssas et, sözünə həssas et, özünə həssas et, ruhuna həssas et. Bizi hər bir günümüzdə və günümüzün müxtəlif hissələrində səni arzulayan et. Səni hiss etmək istəyən et, səni eşitmək istəyənlər et. Sənə səcdə etmək istəyənlər et. Sənə itaət edənlər et bizi, ya Rəbb.